Söz verilir Kollecin tərbiyə işləri üzrə müavini Şahmurad müəllimə. Buyurun Şahmurad müəllim. Axşamınız xeyir. Çox hörmətli əziz tələbələr, hər birinizi salamlayıram. Və məndən öncə danışan natiqlərə, Nurə müəlliməyə, Ərəstin müəllimə öz təşəkkürümü bildirirəm. Çünki bizim aktual təşəkkür edirəm mən. Elə bir dövrdə yaşayırıq ki, bizə bu şanlı qələbəni bəxş eləyən şəhidlərimizi rəhmətlə anırıq, qazilərimizə acil şəfa diləyirik. Və bizim mövzu da, yəni, əzəl Azərbaycan torpağına qayıdışla bağlıdır, bir də Azərbaycan-Türkiyə münasibətləri. Hörmətli Aynura xanım buyurdu, Aynura müəllimə çox gözəl dedi qayıdışla bağlı. Mən bir neçə faktlara toxunacağım. Deməli, Azərbaycanın bilirsiniz ki, gözəl göşələrindən biri Qarabağımızdır, Şuşamızdır, o cümlədən Laçınımız, Kəlbəcəyimiz. 33 ildə, bayağı Aynura xanım dedi, bu erməni vandalları daşda daş qoymadı. Qəbirlərimizə toxundu, dini abidələrimizə toxundu, tarixi məbədlərimizə toxundu. Üstə gəldə ekologiyamızı məhv elədi. Təmiz Azərbaycanın o gözəl göşələrini, meşələrini məhv elədi. Gör, bu erməni vandalların da Türkiyə qarşı, Azərbaycan Türkiyə nə qədər nifrət var ki, bunlar daş qoymadı. Cənab prezident demiş, Füzulidə bir tikili tapa bilmədi ki, bizim o Gürəncli bayrağımızı onun üzərində. Gör, bunlarda düşmən Türkiyə qarşı, İslam aləminə qarşı nə qədər nifrət var ki, Allahın evində bizim məscidlərimizdə heyvan saxladılar, heyvan domuz saldılar. Nəinki Azərbaycanın İslam məbədini, İslam məscidlərini, hətta Alban kilsələrini, Rus kilsələrini belə təhqir elədi. Bax, bu vandallarda Türkiyə qarşı nifrət. Gör, nə qədər, bu da bizim tarixən xidmətimizə yazılır ki, bizim belə bir mənfur qonşularımız var. Və əlbəttə ki, biz onu bayaq da buyurdu, Aynura müəllimə, biz Azərbaycan xalqı çox unutkan millətdir, Azərbaycan türkləri çox unutkan millətdir. Dəfələrlə, özünüz bilirsiniz ki, əsrlər boyu 1905-ci il olsun, 18-ci olsun, 45-ci il olsun, ta 88 budur. Erməni vandalları Azərbaycan xalqının başına nə qədər müsibətlər. Hələ o dövrdə 1918-ci ildə Bakıda bolşeviklərlə daşnaqların partiyası Şamyanlar, Azərbaycanda soyqırım törədəndə Bakıda, Şamaxıda, Qubada, Azərbaycanın bütün bölgələrində yenə həmiş olduğu üçün bizim böyük qardaşımız, Türklər, Ənvər Paşa, Nuru Paşa, İslam ordusu, bəli, Azərbaycan xalqının köməyinə gəldi, Azərbaycan türklərini bu bəladan qutardı. Bunu gözəl bilir. Və qayıdış olacaq, buna şərh şübhəmiz olmasın. Ali Baş Komandan buyurduğu kimi, biz, dedi, Şuşa, səni əvvəlki vəziyyətinə də gözəl vəziyyətə qaytaracaq. Bu belə olacaq. Əlbəttə ki, bu tək düzü dövlət əlindən gəlinirəcək, bütün Azərbaycan xalqı müharibədə olduğu kimi vətən müharibəsində yeşdil olmalıdır, bir olmalıdır, ağız birliyi olmalıdır. Hər kəs vətən üçün, dövlət üçün, bu ərazilər üçün əlindən gəlinirəcək. Buna tam mən əminəm. Ondan da gözəl Şuşa qurulacaq, Zəngilan qurulacaq, Ağdam qurulacaq, Laçın, Kəlbəcər, gözəl Kəlbəcərimiz və Zəngilanın o çınarları da düzdür. Məsafə vaxt alacaq, o yerinə qayıdacaq. Yəni, Azərbaycanın ən gözəl güşəsi, yeraltı yerüstü gözəl sərvətləri olan, saf suyu olan, qızıl mədənləri, molibden mədənləri, mis mədənləri, bütün Azərbaycan, bax, bu taladılar, vandallar və bu günə qoydular. Gör, son nəfəsdə bunlarda olan Türkiyə qarşı nifrətə var ki, 33 il müddətində bunlar Azərbaycan torpaqlarını, qəbirlərimizi minalamanın başlıyor. Hər dəqiqə, hər saniyə. Elə bir mina üstə mina qoydur, santım-santım, millimetr Azərbaycanın bu güşələrini, onlar da bilir ki, orada yaşamaq mümkündür. Nə qədər başqasının evinə gelib yaşayabilərdir? Əgər onlar bilsəydilər ki, onlar gözəl bilir ki, Azərbaycan torpağıdır, ona görə də onlar görə 33 ildən aynən məşğul olurlar. Və burada əsasən ikinci məsələ də burada Türk-Azərbaycan münasibəti. Bu, Azərbaycanın müharibəsində, zəfər çalmağında, əlbəttə ki, Ali Baş Komandan, Azərbaycan xalqı, Azərbaycan türkləri və 83 milyon türk qardaşlarımızın mütləq haqqını deməliyik. Biz onlara borçluyuq. Türk qardaşlarımız bizə
mənəvi dəstək oldu, siyasi dəstək oldu. Tam səmimi deyək ki, neçə dövlətlərlə, yəni bizə görə düşmən oldu. Fransa dövlətindən, Amerika dövlətindən. Bəzi dövlətlər var, erməni pərəst dövlətlər var idi, Kanadadır, Hollandiyadır. Bəli. Və onlar Azərbaycanın arxasında böyük qardaşı 83 milyon türk dövlətini görəndə özünüz də bilirsiniz ki, çox sağ olsun. Bununla da yanaşı Azərbaycan ordusu, Azərbaycan hərbçiləri türk modelinə keçmişdir. Bəli, bizim hərbçilərin istər təhsilində, istər öyrənməndə, bəli, Türkiyədə məktəb keçmişdir. Ona görə ki, Azərbaycan ordusu mükəmməl oldu. NATO standartlarına cavab verən bir ordu. Özünüz bilir ki, dünyada ən güclü ordu türk ordu. NATO'nun tərkibində də belədir. Bu danılmaz bir faktdır. İndi bəzən NATO'nun tərkibində deyilər ki, ordudur, yalandır. Türk ordusu dünyada, bəli, güclü ordudur. Ona görə 44 gün ərzində istər Türkiyənin Cumhurbaşqanı, bax, onu səmimi demək lazımdır, Recep Tayyip Erdoğan, günlərlə, iki gündən bir, üç gündən bir, cənab prezidentə İlham Əliyevlə həmişə yan-yana oldu, zəng elədi, moral dəstək verdi. Neçə dəfə Xarici İşlər Naziri, Çavuşoğlu, Mövlüt Çavuşoğlu göndərdi. Neçə dəfə Türkiyənin Müdafiə Nazirinin Hulusi Akar gəldi. Türkiyənin Milli Məclisinin sədri Şentop gəldi. Dəfələrlə deputatlar gəldi. AK Partiyası olsun, Millətçi Hərəkət Partiyasından olsun. Yəni Azərbaycan xalqını yalnız qoymadılar. Və dünya da gördü ki, bəli, bunlar həqiqətən də nəinki bir millət, iki dövlət. Hətta bunlar bir millət, bir dövlət. Bunu gördülər. Bəli, onu dedi ki, bəli, biz müharibə vaxtı, savaş vaxtı, biz bir millətik. Yəni burada bizə mənəvi dəstək verdi. Bizə siyasi dəstək verdi. Tüm xarici o hegemon dövlətlərə bəli dedi ki, Azərbaycan burada davası. Niyə mən Azərbaycanın yanındayam müharibədə? Yəni mənəvi dəstək verirəm. Çünki Azərbaycan xalqının, dövlətinin işi haqq işi. Azərbaycan xalqı, Azərbaycan dövləti öz ərazisini BMT-nin qəbul edədiyi qərarları icra edir. Əslində bunu BMT icra eləməlidir. Bunu böyük dövlətlər icra eləməlidir. 33 ildir başımızın altında yastıq qoydu. Minsk qrupu yaratdı, BMT yaratdı. Yalandan gəldilər, getdilər, boş yerə maaş aldılar. Bəli, bizim o torpaqları vandallar o günə xarabaxanaya çək, bayquş yuvasına çək. Düz deyir, Anca müəllimə. Bəli. Belə adam baxır, adam boyda. 160 minə harisə olan adama baxırsan, üçüyə baxırsan, o gözəl Kəlbəcərə baxırsan, Zəncilana baxırsan, tarixi abidələrimizə baxırsan, gör nə günə qoyurlar. Mütləq buna cavab verəcək erməni vandalları, o cənab prezident Ali Başkomandan da dediyi kimi təzminat ödəyəcək, bəli. Şərt o deyil ki, xarabaxanaya, bunun hamısı qəpiyinə kimi hesablanacaq. Bəli, Ermənistanın bu qədər istihadi potensialı yoxdur. Çöküb, bunun büdcəsi də yoxdur Ermənistan dövləti. Onlar heç dövlət də demək olmaz, o Azərbaycan əraziləridir. Və ödəməyincə Zəngəzurumuzu qaytaracaq. Bəli, Türkiyə ilə aramıza sədd qoyduq. Gör, nə gündədir ki, Azərbaycan Naxçıvanla quru əlaqəsi yox. Fikir verin, bax, dünya birliyinə bax. Azərbaycan boyda bir dövlətin öz torpağına quru sərhədi yoxdur. Zəngəzurumuzu da qaytarmalıyıq təzminatla və göyçəmizi də mən əminəm ki, yaxına da qayıdacaq, bəli, Zəngəzur. Və o böyük Turan dövləti yaranmalıdır, bəli, bəli. Həmən o Zəngəzur karı. Bu 100% bu belə gedir. Dünya türkün olmalıdır. Allah Zəlimxan Yaquba da rəhmət eləsin. Əvvəl, axır, dünya türkün dünyasıdır. 100% belə olacaq. Bir daha başda Ali Başkomandanımız olmaqla, Erdoğanımız olmaqla, bəli, böyük türk dünyanın, Turan dövlətinin, bəli, Erdoğan belə bir əzəmətli bir kişidir. Necə ki, biz deyirdik ki, ulu öndərimiz Heydər Əliyev coğrafi baxımından Azərbaycandan qat-qat böyük idi. İslam dünyası üçün, türk aləmi üçün böyük bir şəxsiyyət idi, böyük bir dahi idi. İndi Erdoğan da, Allah onu qorusun, bütün türk, Turan aləminin, bəli, bütün türk dünyasının lideridir və bizim cənab prezidentin də gözü dediyi kimi qardaşıdır. Bəli, qardaşın nə vaxt, nə zaman ki, Bəğar Əstun müəllim də buydu. Bəli, Pakistan dövlətinin burada mənim olmaz. Yeganə dövlətdir ki, Pakistan dövləti hələ Ermənistanın dövlət kimi tanınmır. Nəyə görə? Azərbaycana görə. Bəli. Pakistan dövlətinin burada əməyini qeyd eləmək lazımdır. Əfqanistanın əməyini qeyd eləmək lazımdır. Bizim İsrail dövlətinin, İsrailin əməyini, Ukraynanın, bizim qonşu Gürcüstanın. Bəli, Gürcüstan da sərhədini bağladı, hava məkanını bağladı ki, Rusiyadan, başqa dövlətlərdən silah getmir. Özünüz gördünüz,
Fransa dövləti nə qədər canfəşanlıq eləyirdi ki, bəli, Erdoğan, bəli, Macronu da susdu. Fikir verin. Macronun vəzifəsi Minsk qrupu kimi vəzifəsi geyib bu Qarabağ məsələsini həll eləməkdir. Geyib orada bariyerlər qururdu, pul ayırırdı. Fikir verin siz. Nə ilə məşğul idi? Necə bu PKK-ya Türkiyədə, İraqda səncərlər qururdu, beton tökürdü. Həmən bax bu Fransızlar. Bəli, bunlar düz dedər astım mən. Burada var, Türkiyə qarşı nifrət var bunlar. İstəmir Türkiyənin böyüməsini, Türk dövlətlərinin yaşamasını, inkişafını. Mən sizi əmin edirəm ki, bir neçə ildən sonra Türkiyə Çin'i də keçəcək. Həm iqtisadi cəhətdən, hər bir cəhətdən bəli inkişaf edir. Çünki bu qadirdir buna, zəhmətkeş xalq. Bir daha vaxtınızı çoxalmayacağım, bayramımız mübarək olsun. Biz qalib xalqıq, biz müzəffər xalqıq. Bir daha bu yolda canlarını vermiş, qanlarını vermiş bizim o şəhidlərimiz Allahdan rəhmət diləyir. Onların ruhu qarşısında baş əyirəm. Onların analarının əllərindən öpürəm, valideynlərin əllərindən. Qazilərimizə, əllərimizə acil şəfaət diləyirəm. Və onlar da bilsin ki, şəhid vərəsələri, şəhid ailələri, qazilərimiz də bilsin ki, onların arxasında Azərbaycan dövləti durub, onların arxasında Azərbaycan dövlətinin başçısı Ali Baş Komandan İlham Əliyev və Heydər Əliyev fondu durub, Mehriban xanım durub. İnşallah o torpaqlara da qayıdacağıq, Qarabağımıza qayıdacağıq, qovuşacağıq və bəli, istirahəti bugündən marşrut dəyişəcək. Bizim istiqamət Qarabağ olacaq, Şuşa olacaq, Kəlbəcər olacaq, Sisi olacaq, Laçın olacaq. O gözəl gümüşələr olacaq, qovuşacağıq, o ruhlar da bizə qovuşacaq. Bəli, bir daha bayramımız mübarək olsun, hər birinizə təşəkkürümü bildirirəm. İndi də bizim bir fidan balamız var yaqın, hə, Oktay müəllim? Bununla bağlı bir tələbəmiz sözünü deyəcək. Buyurun, mənim sözüm bu qədər. Təşəkkür edirəm. Çox sağ olun, Şahmurad müəllim. İndi isə Şahmurad müəllimi Zəfər bayramına həsr etdiyi şeiri M710 qrupunun tələbəsi Əhmədova Türkan səsləndirəcək. Buyur, Türkan. Şeirimə keçməzdən əvvəl biraz çox qısa bir çıxış etmək istəyirəm Türkiyə-Azərbaycan münasibətləri haqqında. Türkiyə dünya miqyasında Azərbaycana dəstək verən ən böyük ölkədir, ən böyük dəstək verən ölkədir. İkinci Qarabağ müharibəsində də Azərbaycana verdiyi həm siyasi, həm də mənəvi dəstəklə Türkiyə bunu bir daha sübut etmişdir. Və bizə verdiyi bu həm siyasi, həm də mənəvi dəstəyə görə qardaş Türkiyə xalqına və onun prezidenti Rəcəb Tayyip Erdoğana öz təşəkkürlərimi bildirirəm. Şahmurad Qaraqoyunlunun 44 günlük müharibəmiz münasibəti ilə qazandığımız zəfər münasibəti ilə yazdığı Zəfərimiz Mübarəkdir adlı şeirində də bizə verilən bu dəstəkdən bəhs edilmişdir. İcazənizlə bu şeiri səsləndirmək istəyirəm. Şahmurad Qaraqoyunlu, Zəfərimiz Mübarəkdir. Müqəddəs bilib torpağı, azad etdik Qarabağı. Daşnaqlara çəkdik dağı, zəfərimiz mübarəkdir. Başda ali rəhbərimiz, əskər olduq hər birimiz. Şuşa bizim and yerimiz, zəfərimiz mübarəkdir. Dəmir yumruq dəydi başa, millət qalxdı bu savaşa. Quca qaçdı Laçın, Şuşa, zəfərimiz mübarəkdir. Azad etdik hər bir yanı, qurban verdik neçə canı. Torpaq üstə şəhid qanı, zəfərimiz mübarəkdir. Dəstək oldu Anadolum, pualardır vuran qolum. Daşnaq leşi sağım, solum, zəfərimiz mübarəkdir. İlhamla durdu yan yana, moral dəstək verdi ona. Min bir alqış Erdoğana, zəfərimiz mübarəkdir. Zəfərimiz mübarəkdir. Və son olaraq bizə bu qələbəni yaşatdığı üçün başda Ali Baş Komandanımız olmaqla Azərbaycan əsgərinə öz minnətdarlığımı bildirirəm və şəhidlərimizi rəhmətlə anıram. Oktay müəllim, çox təşəkkür edirəm ilk öncə sizə, bax, belə gözəl bu tədbiri keçirdiyinizə görə, insanları dəvət elədiyinizə görə, bizim tələbələrimizə də cəlb, bəli, elə əsl hərbi vətənpərvərlik tərbiyəsi budur.
vətəni sevdirmək, vətənə sədaqət, millətə sədaqət, dövlət atributlarına, rəmzlərimizə bax budur. Bax belə bir növ gözəl bir vətənpərvərlik budur. Biz də həqiqətən də bizim kollecdə bu qocaman təsir ocağında son illər Bəxtiyar müəllim rəhbəri ilə belə məsələlərə, belə önəm veririk. Dərslərlə yanaşı tələbələrə vətənpərvərlik ruhunda bəli aşılayırıq ki, vətənimizi sevin, dövlətimizi sevin, ananızı sevin. Bəli, budur. Ana vətən deyirik. Ana nədir? Namusdur. Deməli, vətən də bizim sinətdir, namusdur, qeyrətdir. Bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ olun, bu qədər. Sağ olun, çox sağ olun, iştirak etdiyinizə görə.